Kiyevdə yenidən həycan siqnalı, Kharkivdə isə partlayış səsləri eşidilir. Особливым местом до другой. Ən böyük təhlükə Kiyevin üzərindədir. Khersonda bizim qoşunlar körpüləri partladıb. Şəhərin sağ sahilində xətti saxlayıblar. Melitopolun bir hissəsi bizim qoşunlar tərəfindən tutulur və işğalçının Mariupolə doğru irəliləməsinə mane olur. Ukrayna müdafiə nazirinin müavini Annamalyarkiyev istiqamətində irəliləyən Rusiya ordusunun görüntülərini paylaşıb. Bu arada müdafiə nazirli Rusiya məxsus daha 3 texnikanın zərərsizləşdirildiyini bildirib. Müharibənin getdiyi bir vaxtda Birləşmiş Krallıq Estoniya-ya əlavə texnika cəmləyib. Üsə tərəfinin məlumatına görə, Qondarma Donetsk Xalq Respublikasının yaşayış məntəqələri 139 dəfə atəşə tutulub. 2 dinc sakin ölüb, 12 nəfər yaralanıb. Bu arada Rusiya Müdafiə Nazirliyi məlumat verib ki, bir neçə yaşayış məntəqəsindən nəzarəti ələ keçiriblər. Daha 30 hərbi texnika zərərsizləşdirilib. В ходе боевых действий Slozhili oruzhe. Harbiy əməliyyatlar zamanı Ukrayna ordusunun 150-dən çox hərbiçisi silahını ataraq təslim olub. Zimeini adasında 82 hərbiçi könüllü olaraq Rusiya ordusuna təslim olub. Hazırda onlardan yazılı şəkildə hərbi əməliyyatlarda iştirakdan imtina tələb olunur. Yaxın zamanda onlar ailələrinə qaytarılacaqlar. Onlar öz ailələrinə qaytarılacaq. Ukrayna Daxili İşlər Nazirliyi insanlara Molotov kokteyli hazırlamaq barədə təlimat verib. Görünür, vəziyyət daha da gərginləşir. Fidan Şakirqızı, İTV xəbər.